Mən Hulyev Natiq Şamil oldu. 1996-cı ildən Ukraynanın paytaxtı Kiyev şəhərində yaşayıram. Bugünkü burada bu ağır günlərdə müharibənin Həmvətənimiz Quliyev Natiq Ukrayna vətəndaşıdır. O, Rusiyanın Ukraynaya təcavüzünün ilk həftələrində ən ağır günlərdə sahibi olduğu restoranı Ukrayna əsgərlərinin və yardıma ehtiyacı olan yerli əhalinin istifadəsinə verib. Ukrayna ordusuna bu gündə yardımlarını davam etdirən Natiq bəy vətəndaşlıq mövqeyinə görə Ukrayna dövlət orqanları tərəfindən rəsmi qaydada təltif də edilib. Rusiyanın Ukraynaya təcavüzünün nəticəsində Ukrayna xalqı ilə eyni Çinçiyinə bu müharibəyə qarşı mübarizə apardıq. Düzdür, əlimizdə silah alıb döyüşməsək də, bizim də bu axıra cəhdədə köməklərimiz az olmayıb. Hərbiyə çox köməkli eləmişik. Yerli imkansız ailələrə köməkli eləmişik. Bir Azərbaycanlı olub burada Ukraynada yaşayaraq, Ukrayna vətəndaşı olduğumuza da görə hörmətli Zelenskinin, Ukrayna prezidenti Zelenskinin siyasətini dəstəkləyirik. Onun arxasında həmişə durmuşuq, durmağa da hazırıq. Çünki bizim Ukrayna vətəndaşına olan hörmətimizi birə 10 artıb onun mərdliyinə görə, xalqı ağır gündə dar vəziyyətdə qoyub getmədiyinə görə buna çox böyük hörmətimiz var. Azərbaycanlı olaraq da həmişə onun yanındayıq. Portretlə bağlı zəhmət olmasa fikrinizi bildirərdiniz. Portret Azərbaycandan gəlib, Azərbaycandan göndəriblər, orada hasil olur, orada hazırlanır, orada gəlib. Görək, inşallah qismət olsa, planda var ki, özünə təqdim edə bilsək, planımız elə. Bu qramatanı da mənə veriblər hərbilərə, hərbiyə kömək etdiyimizə görə. Bu qramatanı verir, Bravarskoy rayon. Belə də götürəndə, bu qramatla veriləndə çox qürur hissi duydum ki, orada həddən artıq çox insanlar vardı. Orada verilən vaxtı mənim ölkəmin, mənim millətimin adı çəkildi. Çox böyük qiymət verildi. Mən ona fəxr elədim ki, qramatın verilində çəkilməcə bir ki, 10 dəfə Azərbaycan adı çəkilir. O da bizim fəxrimizdir. İki ay bundan öncə da texnikalardan yeri yox idi. Bir texnika vardı burada. Şükürlər olsun, bugün buradan uzaqlaşıyor. Biz de OBS donalarla şiddətli müharibə geçsə də iki yerə tərəfindən çıxıblar hamısı. Daha doğrusu çıxmağına məcbur olmaq da çıxıblar. Biz öz əməkdaşlarımızın həmişə tək köməklə yox, bizim əməkdaşlarımızın hamısının əməyi var. Öz əməkdaşlarımızdan həmişə kömək eləmişik, kömək eləyirik, kömək eləyəcəyik. Həmişə Ukrayna xalqının yanındayıq. Доброго дня. Ми щиро дякуємо Натіку та його кафе та всім, хто про нас потурбувався за ці чудові подарунки перед Великоднем про заботу і про те, що ви в нас вірите. Все буде Україна. Ми Це з вами. Буде Україна. Слава Україні! Особисто від себе хочу додати, що Дубров міста їжджу і буду їздити. Велика вам велика подяка Натіку, Мішка, і Яшка і всі остальні. Хто мене знає, хто працює в Дубровці, за те, що ви допомагали Деснянському району, за те, що ви допомагаєте ЗСУ і всім людям, кому необхідна ваша допомога. Дякую. Слава Україні! Дякую! Героям слава!